nafaka uygun imperatif normalara olan jus cogens, yani jus cogens denilen bir anlam var. Bu nafaka uygun temel 10 prensibinden ibarettir. Azerbaycan-Ermenistan muharebesi zamanı bu 10 prensibin 9'u pozuldu. Ben burada benden önce çıkış eden məruzəçilərin çıxışlarını diqqətlə dinlədim. Onların irəli sürdüyü baxışların bir çoxları beynəlxalq hüququn normalarında zaten təsbit olunurdu. Məsələ, beynəlxalq hüququn 10-cu prinsipində insan hüquq və azadlıqlarının hörmətlə yanaşılması. Azərbaycan-Ermənistan müharibəsində insan hüquq və azadlıqları nəinki pozu, darmadağın edildi. Digər dostumuz Ümid Partiyasının Gənclər üzrə müavini Ruslan İzzətinin çıxışında sərhədlərin açılması ilə bağlı Azərbaycan-Ermənistan savaşında sərhədlərin toxunulmazlığı prinsipinə toxunuldu. Güc tətbiq etmək və ya güc tətbiq etməklə hədələmək prinsipi pozuldu. Dövlətlərin daxili işlərinə qarışılmaq prinsipi pozuldu. Və mən bu prinsiplərin pozulma qaydalarını bundan bir daha da irəliyə gedə bilərəm. Dediyim kimi, Dağlıq Qarabağ müharibəsində beynəlxalq hüququn bugünləri 60-cı ilindən artığını qeyd elədiyimiz Birləşmiş Millətlər Təşkilatının yaradılmasının, sivil bəşəri dəyərlərin elan olunmasının, Millətlər Cəmiyyətinin yıxılıb yerinə Birləşmiş Millətlər Təşkilatının qurularaq dünyada sülh bəşəriyyətdə sülh və əmin-amanlıq gətirməsinin gətirdiyi bir vaxtlarda Azərbaycanın 20% torpağı işğal altındadır və beynəlxalq hüququn hər tərəfdə özünü prinsip olaraq pozulmaz olaraq, dəyişilməz olaraq qoyduğu qaydaların 10-da 9-u pozulur Azərbaycanda. Mən özüm ixtisası hüquqşünasam və hüquqa həmişə istinad eləmişəm. Bütün məsələlərin haqlı və haqsız tərəfləri var. Bugünləri Pərviz bəyən sadəcə bir fikirlə razıyam. O da odur ki, hökumətlər arası danışıqlar dayandırılmalıdır. Mən bundan razıyam. Amma niyə razıyam? Çünki Ermənistanın 3 prezidentindən ikisi Azərbaycan vətəndaşıdır. Serj Sarkisyan Azərbaycan vətəndaşıdır. Robert Köçəryan Azərbaycan vətəndaşıdır. Və bunların konstitusiyon hüquqa görə bir dövlətdə prezident seçilmələri hüququn pozulması, yəni qeyri-legitim sayılırlar. Ki, bunlar vətəndaşı olduqları dövlətə xəyanət ediblər və separatizmdə iştirak ediblər. Dövləti, bəşəriyyətə, insanlığa qarşı cinayətlərdə iştirak ediblər, hərbi əməliyyatlarda iştirak ediblər. Əlbəttə ki, Azərbaycan Respublikasının prezidentinin öz cinayətkar vətəndaşı ilə görüşüb, məsələnin münaqişə yolunu, sülh yolundan həll edilməsini mən razı tərəf ola bilmərəm. Bu çox absurd, çox qeyri-obyektiv və hüquqi nihilizm ortaya qoyan bir mövqədir. Beynəlxalq hüququn regionda sülh danışıqlarının aparılması və real nəticələrə nail olunması baxımından bütün güclər səfərbər edilməyiblər. Agresor ölkələr tətbiq edilən sanksiyalardır. Azərbaycan və yaxud Türkiyə ilə Ermənistanın sərhədlərinin açılması deyildi. Ermənistanla Türkiyənin sərhədləri açılmıyor, zaten açıqdır. Biznes ticarəti var. Azərbaycanla da açıqdır. Ermənistan, mən sual verib, bax, hamınıza sual verirəm, hamınıza ali təhsilli gənclərsiniz. Ermənistan 20 ildir. Texnikasına tökdüyü benzini hardan alır? İndiyəcəksiz yəqin İrandan. Ancaq bütün regionunu mu təmin edir bundan? Bəlkə bizim Gürcüstana satdığımız benzindən alır? Milli hökumət anlayışına gəlincə, bunlar hamısı bizim gənclərin məsələyə həqiqətdə ki, subyektiv baxışlar. Ancaq biz hər məsələnin üstündə dayanmaqdan tərəfim. Milli hökumət Azərbaycanda qurulub ki, bəyim. Yox. Qurulmuyor. Milli hökumət qurulan bir dövlətdə parlamentdə kommunistlər oturmazdı. Arif Rəhimzadələr Azərbaycan Respublikasının Respublikasının müstəqilliyinin əleyhinə səs verən insanlar parlamentdə oturmazlar əgər milli hökumət qurulsaydı. Bizdə milli hökumət qurulmuyor.
Milli hakimiyyəti sadəcə tərəfim və Qarabağın yolu Təbrizdən keçmək bəyanatını vermək milli hakimiyyətin qurulmağı demək deyil. Bu, absurd yanaşmadır. Siz mənim hamınız, mənim dostlarımsınız, yaxınlarımsınız. Ancaq məsələyə obyektiv yanaşmaq lazımdır. Qarabağ münaqişəsini həll eləmək yolu hökumətin iradəsindən keçir. Bir, hökumət proqram hazırlayır. Bu proqramı gətirir, qoyur nazirlərinin, komitə rəhbərlərinin, millət vəkillərinin qarşısına və onlar bu proqramla işləyirlər. Qanunlar, beynəlxalq qanunlar nisbətində sanksiyalar tətbiq edir. İndiki sanksiyalar kimi yox. Bu mövsümü sanksiyalar. Mən bunların heç birini inanmıram. Və niyə inanmıram? Çünki mən region iqtisadi zonasına müəyyən qədər bilirəm. Ermənistan özünü təmin edə biləcək qədər nə yanacağı var, nə işığı var. O zaman sizdən soruşuram. Ermənistan yanacağını hardan alır? Enerjisini hardan alır? Yeyincisini hardan alır? Sanksiyalar normal tətbiq edilsək, indiyənə qədər çoxdandan Ermənistanda iqtisadi kriz başlamışdır və əhali hökuməti məcbur edəcəkdir Azərbaycanla danışığa getməyə. Bu da edilməlidir. Beynəlxalq hüquq bəşəriyyətin indən sonraki talihini müəyyən edən ən önəmli qayda və normativdir. Azərbaycanın və dünyanın bir parçası olaraq bu normativlərə uymaq və bu normativlər çərçivəsində öz haqq mübarizəsinə aparmaq yükümlülüyü var. Əgər biz bunları, savadlı diplomatları, mən xaricdə olduğum vaxtlarda bizim diplomatlar danışanda, yəni mən özüm başa düşmürdüm, çoxu nə danışır, yəni həqiqətən başa düşmürdüm. Bizim yöntəmimizdə, inkişafımızda xarici siyasət konsepsiyamız olmalıdır, müdafiə konsepsiyalarımız olmalıdır, müdafiə doktrinlərimiz formalaşmalıdır, normal, böyük, güclü dövlətlərdə bu olur. Mən xalq diplomatiyası məsələsinə gəlmək istəyirəm. Pərviz bəy bayaq qeyd edir ki, demokratik ölkələrin lobi fəaliyyətləri yoxdur. Var. Və mən onları bir-bir sayacaq. Mən bir sayacaq orada. Məsələ, liberal təşkilatların özləri elə həmən o demokratik ölkələrin lobi fəaliyyətləridir. Xaricdə olan Nauman fondlar, NED və digər fondların lobi fəaliyyətlərinə məşğuldurlar. Onlar Amerikan idealizmini və bəşəri, bu Amerikan idealizmidir. Nəyin hesabına yayılırlar? Siz Türkiyədə, məsələ, gəlib bu fondlarla və digərini, mən sağlıq fondu və s. baxım, mən qrantların əleyinə deyiləm, yəni gənclərin fərqli inkişaflarını ödəlirlər, qartdalar ala bilərlər. Amma bu lobi fəaliyyətidir. Mən ərazi lobbiçiliyindən və soydurum tarix lobbiçiliyindən danışırım. Ona da yox. Qeyd etdiyim tərk fondan da qrant almışam yəni. Yox, o, mən başa düşürəm, ala bilərsiniz, niyə də almayasınız? Yəni, fərdi inkişaf üçün ala bilərsiniz. Əlbəttə, dövlət öz gənclərini sahibsiz buraxanda, netlər ona sahib çıxmalıdır. Bu normal bir şeydir. Gənc özünü sübut etmək istəyir. Sübut etmək imkanını ona Amerikan idealizmi imkan verirsə, gedib özünü elə sübut edəcək. Mən heç bir gənci qanamaq niyyətində deyiləm. Ancaq mən demək istəyirəm ki, bu fəaliyyətlərin hamısı elə lobi fəaliyyətlərdir. Siz əgər bu günləri bu kürsüyə, kürsüdən kənarda çıxıb danışanda deyə bilirsinizsə ki, mən Amerikada olmuşam, Amerika nümunəsini çəkə bilirsinizsə Azərbaycana, bu lobi fəaliyyətinin nəticəsidir və nəticəsində görürük. Və demək istəyirəm olur ki, yox, yəni mən bunu şey mənasında demirəm. Mən özür istəyirəm, mən yerə deyirəm. Söhbət, Vahşürvan lobbidən gedir, ay, torpaqlıq aldılar, ay, nə bilirlər. Yox, lobby heyli olmur da, o bizdə heyli olur. Mən bizim kimi ölkəm. O bizim lobby fəaliyyətimizdə. Onu nəzərə tuturam, bir demokratik dövlətlərin bizim kimi lobbiçiliyə ihtiyacı yoxdur. Demək istəyirəm olur ki, lobby fəaliyyəti, bax budur. Onlar işlərini görürlər, çox uğurlu görürlər. İndi mən sizə bir dənə sual verirəm. Hamınız, elə özümə. Azərbaycanda 20 illik müstəqillik dönəmində yetişən intellektual kəsim harada? Kapital. Bu intellektual kapitaldır. Bu dövlətin kapitaldır. Xaricdən, Azərbaycandan qırağda, həbsxanada ən yaxşı halda da hansısa bir təşkilatlar? Tamamilə doğrudur.
Bəs dövlətin sahibləndiyi nə qədər kapital var? Sıfır. Əlbəttə, məsələ, Pərviz bəyəm bu günlərdə çıxışının və mənim xoşuma da gəldi. Razılaşmadı, %100 razılaşmasam bundan xoşuma gəldi. Amma o, onun intellektual düşüncəsinin nümunəsidir. Azərbaycan Pərviz itirdi. Yəni, belə şey desək, yəni dövlət olaraq deyirəm. Hə, mən şey eləmiyim, yəni yormaq istəmirəm heç birinizi. Ancaq mübarizələr müharibə üçün belə hüquq lazımdır. Yəni, heç bir müharibə səbəbsiz və hüquqsuz nə başlayır, nə bitir. Bu ancaq geridə qalmış toplumlarda ola bilər ki, onlar həftə ilə bazar, yəni müharibə edirlər. Müharibələr hüquqla əsaslanır. Döyüşlər meydanda daha ciddi döyüşlərsə, masalar arxasında gedir. Sonuçda həmən o meydandakı döyüşçüləri idarə edənlər və onların o döyüşmək qərarını qəbul edənlər onu meydanda deyil, masada qəbul edirlər. Hüququ bilmədən, beynəlxalq hüquq normalarını bilmədən, beynəlxalq aləmin bugünkü dəyərləri ilə doğru dürüst danışmağı bilmədən hər hansı bir addıma atmaqla ya çox radikal tutum tutmaqla ya da liberal tutum tutmaqla heç bir şeyə nail olmaq olmaz. Siz dediniz ki, bu münaqişənin həllində ən önəmli faktor insan faktorudur. Biraz bu insan faktoru nədir? Bax, biz bura toplaşmışıq, müzakirə edirik. Bu müzakirəni real işə keçirirdisək, həmin ona insan faktoru yaranırdı. Yox, əgər biz buradan dağılışıb evimizə gedib və heç nə olmamış kimi yaşamaya davam eləsə, insan faktoru yoxdur deməkdir. Mən də bir sual verim. Qalın qərar mühakişəsi hansısa formada həll olunsa, yəni suyun nəvrimadiyyət prinsipləri və s. hansısa bir formada həll olsa, ermənilərlə yaxınlığı hansısa rəzədə olacaq, şəxsi yəni? Kimi, mənim? Mən erməni belə dostluğuna meyil edeyim yoxdur, amma insan kimi əgər salam versə salamalardır. Sən bir salam, sən bir salam. Yox, mən onlara salam versəm də onlar onu başa düşməyəcəklər. Çünki onlar mənim dilimdə anlamadır, çox var. Ya mən məcburam erməncə salam verəm, ya da üçüncü dilimdə danışmaq. Yaxşı ingilis dilimdə danışarım. Yəni, ünsiyyətə sən başlamazsan, heç bax. Niyə başlamıram ki? Əgər mənim ondan soruşacaq, o demək ki, bir dəqiqə. Mən burada ilk şizad deyirəm ki, mən onlara deyəm ki, sən qırmızı rəhdəsən, mən səni qəbul edirəm. Amma hansı, bu, əvvəlcə buna qayıdaq ki, hər hansı bir formada Qarabağ münaqişəsinin həllinə yox. Azərbaycanın ərazi bütövlüyünün çərçivəsində. Çərçivəsində, mən metod olaraq deyirəm, Madrid prinsipləri olaraq. Yox, Madrid prinsipləri, məsələn, Azərbaycan dövlət maraqlarına xidmət eləmir, əgər bilmək istəyirsinizsə. Ermənilərin Qarabağda yaşamağı, yəni Azərbaycan maraqlarına xidmət eləmir. Yaşamağa Azərbaycan dövlət maraqlarına xidmət eləmişəm. Nə vaxt, əgər da Qarabağda toplumsal bir, belə deyək, muxtariyyət, mədəni muxtariyyəti elan olmasısa, Qarabağ-Azərbaycanda da mühakimli hökumət qurulmalıdır. Bax, o zaman onlar Azərbaycanda mənim fikrimcə, yəni yaşamaq sahib ola bilərlər. Başqa sualarınız var? Mənim var, yəni. Buyurun. Qarabağın sülh yolundan, ya müharibə yolundan azadım. Amma lazım. Lazım işləmək istəmirəm. Mən əlbəttə ki, birinci növbədə hər şeyin dediyim kimi hüquqi bazaya sahib olmasını istəyərəm. Nə dəli kimi əlimə dubinka götürüb gedib müharibənin tərəfindəyəm, nə də illa da sülh olacaq deyib kapitulyasiya, yəni geri çəkilmə, taviz vermə xəttindəyəm. Mənə görə, əgər hüquqi baza yaradılacaqsa, əgər bunun üçün dediyim kimi konsepsiyalar, doktrinlər formalaşdıracaqdır, bundan ötə beyin mərkəzləri yaranacaqdır və bunlar bir il fəaliyyət göstərməyəcəklər, yəni məqsəd yönlü şəkildə fəaliyyət göstərsələr, mən istəyərəm ki, mən inanıram ki, bu sülh yoluna həll edilərlər. Müharibə istisna olacaqdır həmən vaxtda, yəni mən buna 100% əminəm ki, o əgər normal iradə ilə sülh danışıqları aparılsa, Azərbaycan müharibə eləmədən öz torpağını alır. Qarabağ münasibətdə bir canə olmaq olmaz. Qarabağ
Biz Qarabağın müstəqil olmuşuq. Əgər Qarabağ olmasaydı, Azərbaycan müstəqil olmayacaqdı. 1988-ci ildə Qarabağda meşədə bir neçə ağacın kəsilməsi ilə proses başlamışdır. Yəni Azərbaycan üç rəngli bayrağı ortaya çıxdı. Həmin o meydana çıxan insanlar birinci üç rəngli bayrağına çıxmadılar. Onlar çıxanda qırmızı bayrağına çıxırdılar, Lenin bayrağı ilə. Bir zaman sonra Azərbaycan insanı Qarabağ ilə bərabər Azərbaycan müstəqilliyini istədi. Əgər biz yenidən özümüz kimi olmağı istəsək, özümüzün sahibi olmaq istədiyimiz bir dövlət istəsək, mütləq Qarabağ sahibi olmalıyıq. Hər bir millətin, sonuncu olaraq bunu demək istəyirəm, hər bir millətin həyatında mülkləri vardır, yəni ideyaları vardır. Yaponlar üçün bu ideyaların nəticəsində 2-ci Dünya müharibəsindən sonra silahlanma proqramlarından imtina elədilər və bütün güclərini elmə, texnologiya qoyub, özlərinin itirdikləri Kamçatka bölgəsində olan adacıqları geri qaytarmaq niyyətləri oldular. Bugünlər Yaponlar dünyanın ən inkişaf etmiş millətlərindən biridir. Almanlar vaxtı ilə 2-ci Dünya müharibəsindən sonra itirdikləri, 1-ci Dünya müharibəsində, 2-ci Dünya müharibəsində itirdikləri torpaqlarını öz ülkələrinə çevirdilər. Məsələn, Rusiyanın ərazisində Kaliningrad oblasti, yəni vilayəti, onlar Königsberg deyirlər Almanlar ora. Onlar onun ülkələridir və o ülkələrin səviyyəsində bugünləri Azərbaycanın ən belə özündən razı məmurları Alman istehsalları maşınlarda gəzirlər, texnologiyalarından istifadə edirlər. İngilislər üçün də ideallar olurdu, dənizlərə çıxmaq, hökumranlıq və s. Hər bir millətin ülküsü vardır, ermənilərin də ülküsü vardır. Məsələn, Eçmiyədzin kilsəsi ermənilərin milli ülküsüdür. Onlar inanırlar ki, Doğu Anadolu azdır, onları yəni, Ermənistan birləşməlidir və bunu da özlük qanunlarında da şey edirlər. Hər bir millətin ülküsü vardır. Millətlər, ümumiyyətlə xalqlar, ülkələri, ideyaları səviyyəsində ya vardırlar, ya yoxdur. Siz ikinci, üçüncü heç bir xalqın içərisində ideyası olmayan bir milləti, birinci sıralarda heç vaxt ideyası olmayan bir milləti görə bilmərsiniz. Bizim ideyamız Qarabağdır. Qarabağsız 20 ildə nə qədər, nələr etirmişik? Bir düşünün. Biz 10 il bundan əvvəl belə indiki olduğumuz kimi dəyişməmişdik. Çünki Qarabağ oldu. 70 ildə Sovet hökumətində bizi bu qədər asimilizasiya edə bilməmişdilər. 200 ildə Çar Rusiyası dövründə bizi bu qədər asimilizasiya edə bilməmişdilər. Qarabağ itənindən sonra bunu başa bacarlar. Öz ülkümüzə qayıdar ki, özümüzə qayıdar. Sağ olun.